Dediyim kimi bugün gün orta saatlerinde bize bir zeng daxil olur. Hemen zengi eden şəxs indi canlı bağlantıdadır bizimle birlikte. Salam, eşitirsiniz mi beni? Bəli, bəli, eşitirəm. Salam. Salam, hansı bölgəmizdən zəng edirsiniz? Birinci onu soruşum. Tərtər. Tərtərdən zəng edirsiniz. Bəli, qonşu rayonumuzdur. Qəhrəman şəhərimizdir. Nəyə şahidlik etmişsiniz? Özünüz mü eşitmişsiniz indi bizə deyəcəklərinizi? Deyir, Lalə xanım. O günləri mən Aslanı bizim kəndə gələnə gördü. Elə orada söhbət elədik. Maraqlandım, nə yaxşı gəlmişsin. Aslan dedi, sizin kəndə gəlmişdi? Bəli, bəli. Yəni ona altıyla görə deyirəm də, sizin özünüzlə mi söhbət edib? Bəli, bəli. Ay, çox gözəl. Bunu xüsusi vurğulayın. Yəni nə deyirsinizsə, sizlə onun arasında olan diyaloq da baş verib. Heç nə. Yəni ona deyir ki, dedim nə yaxşı buralarda. Sən deyir ki, ekskavator axtaracam oğlumun sahəsini. Aha. Hə. Nəsə ekskavator qazıntı işi var, nə var ona görə. Da heç nə. Ekskavator axtarıram dedi. Bəli, bəli. Qazıntı işləri aparacağıq. Bəli, bəli, bəli. Aha. Oğlumun sahəsində. Bəli, bəli. Fərman, sizin kənddə yoxdur ki ekskavator? Ən qədər. Niyə başqa bizim kənddə olan ekskavator heç soruşmadınız mı ki, kəndinizdə ekskavator yoxdur ki, burdan axtarırsınız? Mən yox, soruşmadım, amma mən bilirəm də, nə bilim. Siz bizim efiri izləyənlərdənsiniz mi? Daim izləyirsiniz mi? Bəli, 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 bəli. Bu məsələnin də işıqlandığını bilirsiniz. Bəli, bəli, Allah razı olsun. Şübhə etmədiniz mi ki, görəsən niyə axtarır? Yox, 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 sən gör şübhə etmədim. Yəni, prosto danışdılar, baxdım, gördüm ki, bizim kətdə çayxanadaydı, orada danışırdı. Yəni, Aslan Tərtərdə gəlib ekskavator axtarır deyirsiniz. Bəli, bəli, bəli. Və soruşanda ki, nə inirsən? Dedi, oğlumun sahəsində iş gördürəcəm. Oğlumun sahəsində iş gördürəcəm. Başqa? Sizin sağlığınız. Sağ olun, sizin de sağ olun. Maraqlıdır. Çok maraqlıdır. Maraqlı ve müəmmalıdır. Hansı kəndi olubdu onların kəndi? Tərtərin hansı kəndi olubdu? Kəşke soruşsaydım, telefon xətti asıldı. Siz Aytən, maraqlanın, mənə xəbər edin, Tərtərin hansı kəndidir və niyə Tərtərdən axtarsın ki? Yaxındır əslində, harada? Qaradağlı kəndi. Qaradağlı kəndində. Yaxındır, yaxın kənddir. Niyə axtarsın bilə-bilə ki, yenə deyirəm, bu cür müəmmalı bir hadisə var, adı çox çəkilir bu hadisədə. Və belə bir halda Tərtərə get, oğlumun əkin sahəsini qazdıracam deyə ekskavator axtarışına çıx. Allah səni saxlayın. Vardanı kənddə var, onun 5 dənə ekskavator var.